Salam, hər vaxtınız xeyir olsun. Zəbur 3 və bu gün çox qısa ruhlandırma sözü olacaq. 5-ci bənd. Mən yatıram, yuxuya gedirəm, yenə oyanıram, çünki Rəbb mənə kömək edir. A, bu bəndi mən oxuyanda dünən axşam elə ləzzət eləmişdi ki, elə istirahət vermişdi ki, mən yatıram, yuxuya gedirəm, Yenə oyanıram və sonra yenə yatıram. Mən işlərimlə məşğulam. Mən həyatımı yaşayıram. Mən rahatam, çünki Rəbb mənə kömək edir. A, bəzən, a, hətta özümdə bu, bu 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 cür bir şey əmələ gələ bilər. Fikir vermişəm ki, a, yola çıxıram və fikirləşirəm, dua eləmək lazımdır. Kirəb yolda məni qorusun, Kirəb kömək eləsın. A və hə, yəni burada pis fikir yoxdur, hə, belə zahirən. Amma əslində yəni bu deməkdir ki, mən dua eləməsəm, Rəbb məni qorumayacaq yolda. Rəbb mənə kömək eləməyir, Rəbb məndə nə olmayacaq? A, bəzən Bu cür balaca maya daxil ola bilər bizim a, əqidələrimizə. Sanki biz Rəbb-in qayğısını qazanırıq onunla vaxt keçirməkdən misal üçün. A səhər tezdən Rəbb-lə vaxt keçirtsən günün əla keçəcək. Yəni əgər mən səhər tezdən Rəbbə vaxt a, ayırmasam, Rəbb məni həmin gündə qorunmayacaq. Əgər mən Maşına minəndə dua eləməsəm, Rəbb məni yolda qorunmayacaq. Əgər mən hansısa işimə başlayanda, a, Rəbb üçün nəsə eləməsəm, Rəbb məni qorumayacaq. Mən rahat günümü yaşayıram. Mən yatıram rahat. Çünki bilirəm ki, mən yuxuda olanda Rəbb yatmır. Bilirəm ki, Rəbb məni qoruyur mən yuxuda olanda. Rəbb mənə kömək olur. Mən a, işimlə məşğul olanda Rəbb mənim qayğıma qalır. O vaxt ki başqa heç kim qayğıma qala bilmir. Və o bunu hans nəyəsə görə mənim duama görə, mənim salehliyimə görə və yaxud nəyəsə görə eləmir. O bunu eləyir çünki mən Rəbbin ailəsinin üzvüyəm. Və Rəbbin ailəsinə a xüsusi lütfü var, xüsusi qayğısı var. A və əlbəttə ki, bilirsiniz Əlbəttə ki, biz dua eləyirik. Aa, hər işə başlayanda hə, biz istəyirik özümüzü örgədək bu gün nəyə başlayırıqsa. Hə biz dua eləmək istəyirik. Biz istəyirik öz münasibətimizi düzəldək. Başa düşək ki, bunu biz eləmək istəyirik Rəbb-in izzətinə görə. Bax bunun üçündür. Onun üçün deyil ki, Rəbb orada iştirak eləsin. Onun üçün deyil ki, Rəbb qorusun, Rəbb kömək eləsin. O, Onun üstə bunu eləyəcək. Gəlin bunda əmin olaq. O bizim qayğımıza qalır. Amma biz dua eləyirik. Ah ki ki Rəbb öz izzətini göstərsin bizə bu işin içində ki, biz öz əməlimizlə Rəbbi izzətləndirək bu işdə və yəni yəni goy Rəbbə izzət olsun. Hə? a biz ala bilmərik Rəbbim xeyirduasını, Rəbbim qayğısını nə ilənsə və hətta ruhani şeylərini, dua ilə, vaxt ayırmaqla ilə nə ilənsə. Amma a Rəbb bizim qayğımıza qalır. Lütf olaraq Rəbb bizim qayğımıza qalır. Mən rahat günümü başlayıram. Mən düşünmürəm nə ilə məliyəm bu gün Rəbb üçün ki, uğur qazanım. Rəbb mənim qayğıma qalır. Gəlim bu gün bu haqqda düşünək. A rahat şəkildə və və dua, dua, dua döndə başqa bir dua olacaq. O vaxt ki mən başa düşəcəm ki bu hansısa üzr istəyirəm ucus ucus hərəkət deyil ki mən burada Rəbbə göstərəm ki bax Rəbb mən sənə dua eləmişəm, indi də sən mənə bunu ver. Hə. Rəhb mənim qərarıma qalır. Amma mən dua elirəm, çünki çünki bu mənə ləzzət eləyir. Mən dua elirəm ki, ondan fikrimi bölüşüm. Mən dua elirəm. A ki ki dördən səmavi, səmavi nəzərlə dolum. Və ondan sonra bəyan eləyim, səmavi həqiqətləri və görün necə möcüzəvi şəkildə onlar baş verirlər yer üzündə. Amma bax bu həqiqəti, gəlin gəl bu sadə həqiqəti yadda saxlayaq. Rəbb mənim qayğıma qalır, şərtsiz o var.